Bəli, hər şey belə başladı. Məhz bugün Azərbaycan futbolunda yeni şanlı səhifə açıldı. Qurban Qurbanov və onun Qarabağı. Gəlin, bir yerdə xatırlayaq. Möhtəşəm qələbələrlə milyonları sevindirən Qarabağ bugün Bakı vaxtı ilə saat 21:00-da İsveçrə çempionu Zürih ilə qarşılaşacaq. Onu da qeyd edək ki, ilk oyunda Qarabağ Zürihi 3-2 hesab ilə məğlub etmişdi. Ozoviç, Kadir oynadı. Kadir Cərməyin ortasında təhlükə var mı? Kadir! Gol! Kadir yaxın köç! 17-ci dəqiqə! Vaci! İrəliyir Vaci, iki rəqibi keçdi Vaci, Cərmə meydançasındadır, Vaci, gol! Vaci çata biləcək mi? Çatdı, Vaci, gol! Vaci! Bu gözəl qolların davamını bu gecə də gözləyir və inanırıq. Xalq olaraq milyonların ümidi, duaları sizinlədir. Uğurlar Qarabağ! İsveçrənin Sankalyan şəhərindən salamlar. Bu günləri oynanacaq Zürih-Qarabağ maçında Qarabağa uğurlar arz edirəm. Sağ olun. Bugün Qarabağımıza uğurlar. İnşallah qalib gələcək. Qarabağ-Zürih oyununda Qarabağımıza uğurlar.